Jazz. FM. Rauf Hacıyev'in bestelediği meşhur saçlarına gül düzün mahnısının maraqlı estrada caz musiqi kompozisiya formasına biz qulaqsıq instrumental ifada gənc və istedadlı saksafonçu Teymur Süleymanbəylinin saksafonda improvizələri ilə. Və sonda kirverdiniz çox belə maraqlı bir harmonik məqamda kompozisiya bitdi major notlarla. Bu kompozisiyanın, bu mahnının müəllifi Azərbaycanın böyük
tanınmış və mən deyərdim ki, olduqca Azərbaycan estrada caz musiqisində vacib sayıla biləcək fiqurlardan biri bəstəkarımız Rauf Hacıyevə aiddir, hörmətli dinləyicilər. Biz bugün onun həyat və yaradıcılığına nəzər salmağa çalışacağıq, onun estrada musiqisinə, Azərbaycan caz musiqisinə operettaları ilə, mahnıları ilə verdiyi töhfələrdən danışacağıq. Studiyamızın qonağı isə əməkdar incəsənət xadimi, Bakı Musiqi Akademiyasının professoru, Azərbaycan Bəstəkarlar İttifaqının katibi Zemfira Qafarovadır. Bax, biz istərdik musiqi tədqiqatçımızla onun yaradıcılığına müzakirə edəcək. Zemfira xanım, şadam sizi görməyə xoş gəlmişsiniz. Təşəkkür edirəm. Çox təşəkkür edirəm ki, bu verilişə mən dəvət etmişsiniz. Çünki Rauf Hacıyev doğrudan da Azərbaycan Bəstəkarlıq Məktəbinin çox görkəmli, dəyərli, seçilən, sevilən bəstəkarlarımızdan biridir. Mənə nəsib olub onunla tanış olmaq, onun ünsiyyətdə olmaq. Çünki mən həm Bəstəkarlar İttifaqının üzvü kimi, o da bir zamanlar Bəstəkarlar İttifaqının sədri kimi çalışırdı. 1965-ci ildən 71-ci ilə qədər səhv etmirəmsə. Bəli, yəni ki, o dövrdə çalışırdı və demək olar ki, bilirsiniz, yaxşı bəstəkar olmaq olar, yaxşı ifaçı. Lakin gözəl insan keyfiyyətləri cəmləşdirmək bir insanda çox nadir hallarda olur və ilk növbədə Rauf Hacıyev adı çəkiləndə onun bəstəkarlıqdan başqa ilk növbədə onun insanı keyfiyyətləri mənim yadıma düşür. Çünki mənim yadımdadır ki, o nə qədər böyük qayğı göstərirdi bəstəkarlara, musiqişünaslara, gənclərə. Bəzən də görürsünüz ki, bir çox belə əhvalın pis vəziyyətdə girirdin onun yanına və o oradan çıxandan sonra sanki sən elə bir ki, bir yaxşı bir həkiminin yanından çıxırsan. Yəni ki, o dəqiqə... Yumor hissinə malik olan bir insan. Yumor hissinə malik. Ondan sonra imkan dairəsindən, məsələn, hansı bir sualla, hansı bir təkliflə onun yanına gedirdin, əgər imkanı vardı son bir şey, ona o nail olurdu. Yəni ki, bu insanı keyfiyyətlər çox yüksək səviyyədə və elə bir insan olmayıb ki, onun yanına geçsin və onun üzərinə nəsə düşüb onu, məsələn, ona kömək eləyə bilsə, o onu eləməsin. Bax, belə bir insan idi. Belə bir məqamı siz deyiniz, mənim yadıma bir neçə gün əvvəl studiyamızın qonağı olmuş, demək, Rafiq Seyidzadə düşdü. Rafiq Seyidzadə də Rauf Hacıyevin bu keyfiyyətləri barəsində danışmışdı. Deyir ki, çox dostcanlı idi. Xaricdə qastrol səfərlərində olanda təbii ki, əylənmək, yeyib içmək məclisləri öz yerində bunlar və hər hansı bir sözdə, ricada onlar belə deyək, hər hansı bir ricanı yerinə yetirməmək məqamı yox idi. Nə eləsə, hər hansı bir kömək üçün o hər zaman hazır idi bu. Təbii, çünki işləyiblər, bərabər çalışıblar Seyidzadə ilə. Bilirsiniz, Rauf Hacıyev başqa bir insan ola bilməzdi, çünki köklü nəslindən idi o. Bilirsiniz, Həsən Bəzardabi. Yəni, nəslindən olan bir bu insan. Çox maraqlı bir məqam. 3 yaşına qədər onun gözləri tutulub. Mən bildiyim qədər o gözü görməyib. Sonradan açılıb. Çox maraqlı bir, mistik bir məqamdır. Belədir. Amma ki, 4 yaşında artıq o necə Mozart kimi bir şey bəstələmək istəyib. Hətta onların ailəsinin qonaqları da bu Həsən bəy Zərdabinin qızı Qərib Sultan onu böyüdüb. Baxmayaraq ki, anası da vardı, çox gözəl səsə malik Nanı xanım. Bir də atası, məsələn, dövlət işçisi idi, amma ki, tarda gözəl çalırdı, amma Qurban Primovdan dərs almışdı. Demək, genetik məqamlar da var. Təbii, amma ki, 37-ci ildə rəhmətə gedib, anası da çox xəstə bir insan idi və demək olar ki, o Qərib Sultan Məlikovanın himayəsi altında böyüyüb. O, atası 37-ci ildə represiya qurban olub, yoxsa represiyadan kənar? Yox, elə belə yazılıb. Bəlkə də onunla əlaqədar, amma ki, dəqiq belə məlumat yoxdur. Ancaq mən bilirəm ki, o belə bir, yəni ki, marifpərvər ailədə böyüyüb. Bu, Zərdabi nəsli. Bu ailədə də bilirsiniz ki, çox görkəmli xadimlər gəlirdi. Üzeyir Hacıbəli, Cəlil Məmmədquluzadə, yəni ki, belə insanlar. Uşaqlıqdan bu insanları görür. Uşaqlıqdan, bir də ki, onların bir gözəl bir belə musiqi dostu vardı, Mark Çernyxovski. Çernyxovski o vaxtı bura dəvət olunmuşdu bir dirijor kimi. Və demək olar ki, Azərbaycanda ilk dirijorlardan biri idi. Moskvadan?
Moskvadan, bəli. Hətta mən deyə bilərdim ki, mən xoşbaxtam ki, mən onun qızında oxumuşam musiqi məktəbində, Raşeli Markovna Çernyxovskaya. Həmin bu Çernyxovskaya bunların evinə gəlib gedən insan idi və görür ki, bu uşaqda ki, gözəl qulaq, yəni ki, eşitmə qabiliyyəti var və nəsə bir pianoda çalmaq istəyir və demək olar ki, onun vasitəsi ilə o bir dənə variasiyalar, yablıçka vardı, bilirsiniz. Eh, yablıçka. Bunun deməli, əsasında o bir variasiyalar yazıb, 4 yaşında. Yəni, demək... İmprovizə duymu var artıq, ya, ondan xəbər verir. Evet, yəni ki, ona görə 7 yaşında musiqi məktəbinə başlayıb. Pianoda, təbii. Və piano müəllimi onun ilk Azərbaycan profesional pianocusu Köykəb xanım Səfərəliyev olub. Və Köykəb xanım Səfərəliyevin rəhbərliyi altında bu pianoda başlayıb çalmağa, amma ki, özü çox aktiv adam olduğu üçün o belə məşqələlər, zatlar o qədər sevməzdi. Sadəcə sevirdi yazmaq, nəsə bir musiqi bəstələmək. Və bunu görən Köykəb xanım buna istiqamət verir ki, bu bəstəkarlığa geçsin. Və beləliklə Rauf Hacıyev özünə bəstəkarlıq sahəsini seçir və konservatoriya daxil olur 41-ci ildə və ilk əsərlərini başlayır yazmağa. Onu da deyim ki, məsələn, hələ uşaqlıq illərində və tələbəlik illərindən onun mahnıya çox böyük marağı vardı. Və onun ilk mahnıları da elə çox sevildi. Samur Diviçi kanalının açılışı üçün ilk mahnısını yazmışdı. Qısa bir zamanda bu mahnı uğur qazandı. Lakin müharibə başladı. Müharibə başlayanda o müharibəyə getdi könüllü olaraq. Lakin sonra yaralandı və bir də qayıtdı müharibədən və bu müddət ərzində o çox böyük estrada musiqisində böyük maraq göstərdi. Caz estrada. Bilirsiniz, 30-cu, 40-cı illərdə keçmiş Sovetlər ölkəsində böyük bir maraq var idi estrada musiqisinə. O zaman Eddie Rosner, yəni ki, bu Amerika cazmenləri çox belə modda idi və gənclər böyük maraq göstərirdilər. Lakin bizdə Azərbaycanda bu biraz yasaq idi. Hətta mənim yadımdadır ki, mən oxuduğum zaman Asaf Zeynalı Musiqi Məktəbində bizim müəllimlərimiz qoruyurdu ki, siz klasik musiqini gedin dinləyin, amma estrada musiqisi, caz lazım. Amma ki, Rauf Hacıyevdə bu his çox böyük idi. Bir də ki, o zaman 30-cu, 40-cı illərdə keçmiş sovetlərdə belə bir gözəl estrada bəstəkarları meydana gəlmişdi. Dunayevski, Slavyov Sidoy. Onlar gözəl mahnılar yazırdı. Bu mahnılar çox populyar idi. Biz ki, sovetlər dönəminin içərisində yaşayırdıq və o mahnıları biz də oxuyurduq. Və ona görə də belə maraq göstərərək o öz fəaliyyət ansambulları, estrada ansambulları yaradır. Və bu ansambullərə bu gözəl belə caz sevən, estrada sevən insanları dəvət edir. O məqama kimi mənim beynimə maraqlı bir məqam gəldi. Demək, əgər biz nəzər salsaq, ötən əsrin 30-cu illərinin sonlarında İttifaq ilk estrada caz orkestri yaranır və orada Tofiq Quliyev pianoda akompanyator olur. Tofiq Quliyev 40-cı illərdə. Bu 40-cı illərin əvvəlində bizim estrada orkestrimiz yaranır. Elədir. 30-cu illərin sonunda səhv etməm ki, İttifaq SSR Moskvada belə. Moskvada, ha. Moskvada özdə Tofiq Quliyev ora dəvət edilir. Çvasmanın. Mən elə onu nəzərdə tuturam, Zəfər xanım. Mən elə deyirəm, Azərbaycanda yox, SSR-də ilk Tofiq Quliyev akompanyator olur. 40-cı illərin əvvəllərində isə 41-ci illərdə. Bəli, Niyazi ilə Tofiq Quliyev Azərbaycan ilk estrada orkestrini yaradır. Təbii. Və o zaman siz dediniz müharibə. Mən həmişə düşünürdüm, bəs Rauf Hacıyev harada? Rauf Hacıyev demək o zaman artıq 22-ci ildə doğulub da. Demək ki, 1-ci ildə onun 19 yaşı var idi. Bəli, bəli. O müharibəyə gedib könüllü. O zaman da o artıq öz yolu ilə, yəni ki, o da ansambullər yaradırdı, estrada ansambullər, bilirsiniz? Və siz dediniz konservatoriya, Moskva Dövlət Konservatoriyasında səhv etmirəmsə 1 il oxuyub 48-ci ilə qədər. Sonra, yəni ki, sonra 1 il çox maraqlı. Yəni, onu yenə də biz bilirsiniz ki, Rauf Hacıyev mən elə düşünürəm ki, tez evlənib. Yəni ki, onun artıq məsələn bəlkə də 41-ci, 42-ci ildə oğlu ya da qızı olub. Yəni, bəlkə ola bilər ailə vəziyyəti ilə əlaqədar. O bir il oxuyub. Amma ki, o bir il Moskvada oxumaq ona çox şeylər verdi, bilirsiniz. Moskva Dövlət Konservatoriyasında ümumiyyətlə Moskva mühiti ilə, Moskva mədəniyyəti ilə dərindən tanış olmuş, Moskva bəstəkarları ilə və
Həm iş, bir də ki, o zaman bilirsiniz, Eşbay, məsələn, Eşbayla baxmayaraq ki, məsələn, çox qısa bir il işləyib, amma bir çox bəstəkarlarla dostluq eləyib və dostluğu ömrünün axırına can olub. Bəli. Biz onun 40-cı illərin sonu 50-ci illər fəaliyyəti haqqında danışacağıq. Orkestri yaratması və digər musiqi işlərin işləməsi. Mən istərdim verilişimizin gedişatında bir mahnı səsləndirəm. Bu mahnı mənə gəlir ki, onun yazdığı ən şedevral mahnılardan biridir ki, bu mahnını Azərbaycanda, Bakıda xüsusən də sevgi himni kimi qəbul edirdilər. Bu mahnının ən mahir ifaçısı Rəşid Beybidov olub. Söhbət sevgilin mahnısından gedir və hətta bildiyimə görə Rauf Hacıyev sevdiyi bir xanıma onu həsr edib. O zaman onun çox sevdiyi bir xanım olub və o xanıma necə aşıq olubsa onu ona da həsr edib. Çox qısa bir müddətdə emosional bir vəziyyətdə onu yazıb, yaradıb. Amma mən indi istərdim sevgilimin başqa bir fərqli versiyasını sizə təqdim edəm. Rəşid Beybudov yox, daha bir Azərbaycanın görkəmli musiqiçisi, uzun müddət musiqili komediya teatrında çalışmış aktyor və müğənni Mobil Əhmədovdur. Onu çox gözəl orkestrin müşayiəti ilə ifa edib. Gəlin ona qulaq asaq.
Sevgilimin gözəl versiyalarından biri. Bir qədər yaddan çıxıb bu müğənni. Çox gözəl müğənnilərdən biridir. Azərbaycan istradasında seçilən Mobil Əhmədovun ifasında. Mənə gəlir ki, Rauf Hacıyevin orkestri ilə onun ifa etmişdi. Və demək istəyirəm ki, Rauf Hacıyevin əsas fəaliyyəti, hörmətli dinləyicilər, 1955-ci ildə onun yaratdığı, Azərbaycanda yaratdığı istrada orkestri ilə bağlıdır. Dövlət istrada orkestrinin o rəhbəri olur. 1964-cü ilə qədər 9 il müddətində bir çox tanınmış musiqiçiləri ora cəlb edir. Eyni zamanda bir-birinə maraqlı solistlər orada ifa edirlər və bir növ artıq onun estrada fəaliyyəti aktiv şəkildə başlayır. Bu haqda musiqişünas Zemfirə xanım Qafarova ilə biz söhbətlərimizi davam etdirəcəyik. Bu haqda nə deyə bilərsiniz Zemfirə xanım? Gözəl onun mahnısını eşitdik, sevgilim mahnısını. Bilirsiniz, əgər Rauf Gacıyev heç bir şey yazmasaydı, sadəcə bir bu sevgilim mənə elə gəlir ki, ona yəni ki, bir heykəl qoymaq olardı. Çünki bu sevgilim mahnısı o qədər dərin, o qədər gözəl melodikliyi ilə, harmonik dili ilə, ondan sonra forması ilə o qədər cəlb eləyir ki, yəni düşünürsən ki, bax, Azərbaycan xalq musiqi, xalq məsələn, incilərimiz belə bu mahnıda özünü çox gözəl göstərib və çox maraqlıdır ki, bu mahnı sevilən mahnıdır. Həm professional ifaçıların, məsələn, repertuarında, məsələn, Rəşid Beybutov, ondan sonra Lütfiyə Rimanov, indi eşitdiyimiz Mobil Əhmədov, doğrudan da çox gözəl müğənnidir və Mobil Əhmədov həmişə musiqili komediya teatrında çalışıb və gözəl səsə malik olan insan. Yeri gəlmişkən tamaşaçılara bildirmək istərdim ki, onun bu il 85 yaşı tamam olur. Mobil Əhmədova həss olunan xüsusi bir verilişimiz Retro Lounge proqramında yaxın günlərdə sizə təqdim olunacaq. Ümumiyyətlə, çox böyük istedadlara, hər tərəfli istedada malik bir insan olub. Bildiyim qədər o həm də rəssam idi, də rəssamlıqda da oxuyub. Bilirsiniz, deyirlər ki, yəni ki, istedad həmişə yalnız olmur. Həmişə bir çox yerlərdə istedad. O ki, qaldı Rauf Hacıyevin böyük əməyi var Azərbaycanda estrada musiqisinin və caz musiqisinin inkişafında. Bilirsiniz, çox zaman yanlış belə fikirlər də olur. Deyirlər ki, məsələn, siz bilirsiniz, Vaqif Mustafazadəni mən çox sevirəm. Rafiq Babayevı da. Və onlar Azərbaycan demək olar ki, caz musiqisinin yüksək səviyyəli bir şəxsləridir. Lakin bəzən görürsən fikirlər deyirlər ki, məsələn, caz musiqisinin banisi, məsələn, Vaqif Mustafazadə. Caz muğamın belə deyək də, bu formada təqdim edilir. Yox, o da düzgün deyil. Çünki, məsələn, caz, estrada musiqisinin baniləri, Tofiq Quliyevdir və Rauf Hacıyevdir. Yəni, Azərbaycanda əsasını qoyanları siz nəzərdə tutursunuz. Yo, bunu heç kim inkar eləmir, əksinə, Zemfira xanım. Həmişə deyilir ki, 40-cı illərin əvvəlində Tofiq Quliyev, Niyazi, ardınca Rauf Hacıyev, Vaqif Mustafazadəni sadəcə caz muğam eksperimentlərinin fundamental banisi kimi. Axı, Rauf Hacıyev caz muğam eksperimentləri etməyib, axı. O, bəstəkarlıq edib və mahnılar yazıb. Təbii, amma ki, onun musiqisində çox caz elementləri çoxdur. Bu keçmiş sovetlər ölkəsinin bəstəkarlarının yaradıcılığı Salavyev, Sidoy, Donayevskin orada sintez vardı. Həm estrada, həm caz, həm caz harmoniyaları var. Swing ritmləri var. Təbii. Bu ritmlər yəni ki bizim Azərbaycan bəstəkarlarının da yaradıcılığı təsir eləyib və fərqləndirici cəhət nədir ki? Məsələn, nəyə görə Rauf Hacıyevin mahnıları o caz üslubunda, estrada üslubunda yazılan əsərlər bizə çox yaxındır və biz məsələn sevə-sevə onları oxuyuruq, dinləyirik. Çünki xalq dilində, Azərbaycan dilində yazılıb. Baxmayaraq ki, məsələn, burada sintez var. Həm keçmiş sovetlər ölkəsinin məsələn intonasiyaları, yəni ki, o belə bir Asafiyevin belə bir terminə bütüüşi intonasiya epoxi. Yəni ki, o intonasiyalar ki, çox yəni zamanın nəbzinə uyğun, zamanın nəbzinə uyğun vurğuları. Yəni ki, bu vurğular Rauf Hacıyevin yaradıcılığını çox gözəl göstərir və təbii ki, estrada orkestrinin yaranması böyük bir hadisə idi Azərbaycanda. Çünki o zaman bu estrada kollektivə çox görkəmli bizim ifaçılarımızı cəlb eləmişdi.
Ve burada hele mesela bir Mehdi Novruzov da vardı. Klarnet çalan, çok güzel, hem de cazı seven bir insanıydı. Rafik Seyitzade mesela saksafoncu ve başkaları, yani ki bunlar hamısı bu dövrde mükteleşen insanlardı ve caz müziğinin inkişafında büyük rol oynamıştılar. Ve diyeyim ki bu caz orkestr kısa bir zamanda çok meşhurlaştı. Tekçe Azerbaycan'da yok, başka ülkelerde. Bir de ki 57. yılda festival geçirilmişti. Beynalxalq festival. Orada galip olmuştular ve ifa etmiştiler, ya uğur kazanmıştılar. Ondan sonra Azerbaycan incesanatının dekadası 59. yılda olmuştu. Orada da bu kolektif iştirak edilmişti ve çok büyük uğur kazanmış. Yani ki demek istiyorum ki Rauf Hacıyev'in estrada orkestri meşhur idi ve ben çok şadım ki o orkestrin, yani ki dinleyicisi ve yani şahidi olmuşam. O bir kadar yaxşı mənada paxıllığım tutur sizə, qibdeysiyle ki, kaş mən də görərdim o orkestri. Çünkü o orkestrin analogi yoxdur indi hələ ki. Tabii, tabii yoxdur, analogi yoxdur. Özü ki, o müğənilər yoxdur. Bəli. Məsələn, Lütfiyar İmanov, belə bir Davis vardı. Kapitvali, Anjeli Davis. Yelen Davis. Biz radyoda eşidirdik çox zaman. Ya, bilirsiniz, adamın ruhu qalxırdı, yani ki belə o mahnıları eşidəndə. Oktay Ağayev oranı solist olub, Elmira Rəhimova. Bəli, onlar solist olublar, Mobil Əhmədovun adını çəkdik. Qaya qrupuna xüsusi dəstək olub Rauf Hacıyev. Mən sizə deyim ki, mən sizə deyim, Rauf Hacıyev təkcə bir bəstəkar yox, həm də ki böyük bir ictimai xadim idi. Yəni bir müddət, yəni ki o mədəniyyət naziri idi. Bəli. Və mədəniyyət naziri kimi də o böyük işlər görüb. Bilirsiniz, o zaman məsələn Xalça muzeyini yaradıb onun rəhbərliyi altında. Ondan sonra Qaya kvartetinin yaranması Rauf Hacıyevin əməyidir. Tamamilə doğrudur. Yeah. 1964-cü ildə Bakı Dövlət Filarmoniyasının o direktoru olur, bildiyim qədərilə. Bir il sonra 65-ci ildən 71-ci ilə qədər sizin dediyiniz kimi Azərbaycan Mədəniyyət Naziri olur. 61-ci ildə Qaya qrupunun bütün postsovet məkanında tanınmasında onun çox böyük əməyi olur. Çünki o Dövlət Estrada Orkestrinə Qaya qrupunu dəvət edir. Və dediyim solistlərlə yanaşı onlar çox ölkələrdə, şəhərlərdə, konsertlərdə olublar. Elə xaricdə də, SSR məkanında da. Və bildiyimə görə hətta çox maraqlı bir tendensiya olub, bir adət olub bu orkestrdə. Rauf Hacıyev orkestrinin üzvlərindən ibarət bir futbol komandası da yaradılmış və o futbol komandası hara gedirmişlərsə, hər şəhərdə demək olar ki, futbol oynayırmışlar. Qapşı həmişə Oktay Ağayev olurmuş. Bəli, Qaya qrupunun üzvləri və digər solistlər hamısı düşürdülər. Futbol oynadılar konsertdən əvvəl, sonra konsertə hazırlıq gedirdi. Gərək bu vaxtda da bir qədər bu məqamları mən Rafiq Seyidzadədən öyrənəcəm. Qaya qrupu ilə bağlı olan məqamımıza istərdim onların ifasında olan bir kompozisiya ilə bir növ belə deyək, təkən olaq və bu mahnını səhv etmirəmsə elə Rauf Hacıyevin özü yazıb, İdiot Visna Pap Şeronu məşhur mahnılardan biridir. Gəlin elə adını çəkdiyim Qaya qrupunun ifası ilə birlikdə feyziyyə bulaq. Oh,
Qaya qrupunun ifasında çox parlaq mahnılardan biri idi bu İdiot Visna, Babşironu. Dövrünün çox populyar mahnılarından biri. Bunu Rauf Hacıyev yazıb. O Rauf Hacıyev ki, Qaya qrupuna əsas dəstək verən şəxslərdən biri olub. Zemfir xanım, mənə gəlir ki, biz Rauf Hacıyevin estrada caz fəaliyyətindən əlavə onun həm də simfonik musiqidəki rolunu da qabartmalıyıq. Bu bir qırağa onun musiqili komediya, operetta istiqamətində olan fəaliyyəti də olduqca vacib bir məqamdır. Çünki o qədər öz dövrünün populyar operettalarını o yazıb ki, Romeo mənim qonşumdur, ən azından bu misal ola bilər. Sonra ona film çəkilir. Kuba My Love, Kuba mənim sevgim. Bax, bu. Bir qədər bu fəaliyyəti barəsində də danışarmız. Əvvələ yenə də mən istəyirəm onun tələbəlik illərinə qayıdaq. Biz bayaqları dedik ki, o Moskva konservatoriyasında oxuyub bir il. Ondan sonra ailə vəziyyəti ilə düşünürəm əlaqədar o Bakıya gəlib. Amma əvvəlcə Bakı konservatoriyasına daxil olub. O zaman oxuyubdu Zeydman vardı. Belə bir gözəl bir müəllim. Üzeyir Hacıbəyli onu Peterburq konservatoriyasına dəvət eləmişdi ki, bizim gənc bəstəkarlarımız, yəni ki, bəstəkarlıq texnikasını öyrənsinlər. Sonra Rauf Hacıyevi Moskvaya göndəriblər. O zaman da mən sizə deyim ki, belə bir yəni ki, gözəl bir təşəbbüs vardı. Dahi bəstəkarımız Üzeyir Hacıbəyli tərəfindən gələn. Bizim gənc, istedadlı tələbələrimizi Moskvaya, Leningrada göndərmək, oxumağa. Və Rauf Hacıyev o səbkidə də belə bir insan idi. O zaman Karayev də getmişdi, Cövdət Hacıyev də getmişdi Moskvaya, Tofiq Quliyev də getmişdi. Yəni ki, bunlar hamısı Üzeyir Hacıbəylinin təşəbbüsü ilə gedən insanlardır. Və hətta deyim sizə ki, müharibə başlananda onları yenə də Üzeyir Hacıbəyli xilas edib. Çünki o, onları bir də qaytardı, Cövdət Hacıyevi, Karakarayevi ki, onlar müharibəyə getməsinlər. Bəlkə də biz indi əgər müharibəyə getsəydilər, biz belə bəstəkarlarımız məhrum ola bilərdik. Üzeyir bəy həmişə milli kadrlara, gənclərə dəstək ilə seçilib. Hətta 37-ci il repressiyaları vaxtı onu da bir qara kölgə bürüyərkən onun əsas günahlandıran məqamlardan biri bəzi xarici millət təmsilçilərinin niyə milli kadrlara belə dəstək olması idi. Çünki vətənpərvər idi. Bu gənclərə dəstək olur. Təbii, yəni dəstək olub və Rauf Hacıyevi göndərib Moskvaya. Ondan sonra o yəqin ailə vəziyyəti, çünki gənc evlənib uşaqları olub, qayıdıb Bakıya və Bakıda çox maraqlıdır, bilirsiniz nə? Çünki Rauf Hacıyev olub Karayevin tələbəsi. Qayıdıb. Qara Karayev o zaman Moskva konservatoriyasını bitirib, gəlib 47-ci ildə artıq fəaliyyətə başlayıb müəllimliyə. O zaman Rauf Hacıyev onun tələbəsi olub. Və çox maraqlıdır ki, bu dövrdə Rauf Hacıyev, baxmayaraq ki, estrada musiqisində böyük maraq göstərirdi. Baxmayaraq ki, bilirsiniz ki, 41-47-ci illər arasında bir estrada caz ansamblinin rəhbərlik eləyirdi. Karayevin rəhbərliyi altında o ciddi musiqiyə böyük maraq göstərir və ciddi əsərlər yazır. Və onu da qeyd etmək istəyərdim ki, məsələn, Rauf Hacıyevin yaradıcılığında elə tələbəlik illərində yazılan əsərləri çox gözəl bir nümunədir ki, məsələn, bunlar hindiyə qədər də əhəmiyyətini itirməyiblər. Məsələn, 3-cü kursda o skripka konsertini yazıb. Skripka və simfonik orkestr üçün, tələbəlik illərində. Və bu konsert demək olar ki, ilk Azərbaycan konsertlərindən biri olub. Çünki ümumiyyətlə, konsert janrı bizdə 40-cı illərdə yaranıb. İlk yaradıcısı konsert janrını olub Fikrət Əmirov. Fikrət Əmirov o zaman skripka və fortepiano üçün ikili konsert yazır. Və birinci skripka üçün konsertini 51-ci ildə yazmışdı Cangir Cangirov. Və 53-cü ildə isə skripka konsertinin yaradıcısı olub Rauf Hacıyev. Və bu konsertin ilk ifaçısı olub Azad Əliyev. Bilirsə, Azad Əliyev çox görkəmli Azərbaycan skripkaçısı olub və sonra bu konsert bir çox demək, skripkaçıların repertuarında olub. Yəni, bunu təkcə Azərbaycanda yox, Türkiyədə də, başqa yerlərdə. Siz dediniz, bu tələbəlik illərində başlayıb, görünür bu Qara Qarayevin təsiri nəticəsində olan bir məqam. Təbii, mən hətta deyim sizə ki, Qara Qarayevin tələbələrinin çoxu o elə tələbəlik illərində yazdığı əsərlər bəlkə də ən yaxşı əsərlərdən biridir. O qədər məsuliyyətli görünür pedaqoq olub ki. Çox məsuliyyətli, özdə ki, o bilirdi hansı tələbəyə hansı əsəri vermək lazımdır. Bu skripka konsertindən ruhlanaraq o zaman gənclik simfoniyasını yazır.
Bilirsiniz o zaman da mesela Kabalevski gibi bestekar var, dansı ki gençlere həsr olunmuş konsert yazırdı, mahnılar yazırdı. Gençlere, gençlerin estetik terbiyesinde çok büyük faal çalışırdı ve o zaman gençlere çok büyük maraq vardı ve böyle bir eserler yazırdılar ki yani ki gençlerin ruhunu oxşasınlar, bak böyle. Ona göre bu gençlik simfoniyası da onun çok güzel eserlerinden biri olup ve ben onu da diyeyim size ki 56. yılda bizde Azerbaycan'da bestekarların birinci gurultayı oldu. Hı hı. Ve bu gurultaya Şostakoviç'i de davet etmişti. Birisi Şostakoviç Azerbaycan Bestekarlık Mektebinin demek olar ki ikinci büyük bir müəllimlərindən biri. Çünkü Karayev Cevdet Hacıyev Moskvada onda oxuyublar. Rauf Hacıyev de demek olar ki onunla bəhrələnib. Ve burada Bakıda olanda o Şostakoviç onun gənclik simfoniyasına çok büyük kıymet verir. Bu da çok büyük bir iş idi ve de hatırelerinde ben okuyorum ki sonra Rauf Hacıyev onu evine davet edip Şostakoviç'le ünsiyette olup söhbetleri olup yani ki böyle Rauf Hacıyev doğrudan bilirsiniz nece bir insan idi, nikbin, hayat seven, dostluğu bacaran, insanlara yaxşılığı eleyen ve o onun musiqisinde, bu ışıklı musiqisinde demiyorlar ki her bir musiqide göstərir. Onun major harmoniyaları, mahnılarında, yani ki, kompozisyalarında. Bayaqları siz dediniz ki, başka janrlar da var. Tabii bir çox janrlarda o eserler yazıb. Mesela operetta janrına müracaat edib, musiqili komediya, yani ki, xor eserlerini yazıb. Lakin bu janrların aparıcı qüvvəsi ne olub? Mahnı. Bəli. Yani ki, təkcə mahnı onda belə sərbəst janr kimi yox. Yani ki, tabii ki mahnı janrı onun yaracılığının büyük bir hissesini təşkil edir. Lakin mahnıvarilik onun bütün janrlarında özünü. Biz eyni sözleri Tofiq Quliyev hakkında da deyə bilərik hardasa. Tofiq Quliyev bildiğim kadarıyla Qara Qarayev, Fikret Əmirov, yani o dövrdə o paralel ki onlar yaşayıb Niyazi ilə birlikdə Tofiq Quliyevə çok büyük belə deyək prognozlar var idi ki o klasik musiqi sahəsində maraqlı bir bəstəkar ola bilər. Düz onun təkcə mahnı janrı yox, başqa istiqamətlərdə olan əsərləri var idi, amma elə alınır ki o mahnılar ilə daha çox qabarıq ola bilər. Rauf Hacıyev də bu mənada misal ola bilər. Bilirsiniz Tofiq, elə bilirlər ki mahnı yazmaq hasardır. Bəli, tamamilə doğrudur. Əslində ən çətin janrlardan biridir. Bu tamamilə bəzən məsələn musiqiçilər arasında belə söhbətlər olur ki, həm mahnı bəstəkarıdır, məsələn, mahnı yazıbdır. Yəni ki, belə ki, güya ki, mahnı elə bir zibil bir şeydir ki, hər kəs yaza bilir, düzgün deyil. Düzdür, mahnını yazırlar çoxları. Ancaq o demək deyil ki, bu mahnılar yaşayacaq, bu mahnılar kalacaq. Biz indi baxırıq Rauf Hacıyevin mahnılarına, görün orada necə həm melodiklik, həm sözlərlə vəhdət. Yani necə ciddi yanaşır bu mahnılara. Vasif adı gözəl olan bir kəlməsi yadıma düşdü. O bəstəkarımız o bildirirdi ki, mənə görə ən çətin janrlardan biri mahnı janrıdır. Sual verəndə nəyə görə deyirdi ki, biri var ki, hər hansı bir fikri sənə hardasa yarım saatlik iri həcmli əsərdə bildirmək üçün vaxt verirlər. Bir də var ki, sənin 3-4 dəqiqə maksimum vaxtın var ki, bu fikri çatdırasan. Təbii. Görürsüz. Mən ona görə Tofiq Quliyevin, Rauf Hacıyevin, Vasif adı gözəlovun gözəl mahnılarını mən elə bilirəm ki, yaxşı mahnı yaxşı simfoniya ilə, simfonik poema ilə bərabər tuturam. Tamam, elə doğrudur. Ona görə mənə elə gəlir ki, bir də ki, bilirsiniz, belədir. Məsələn, elə bəstəkar yoxdur ki, məsələn, mahnı yazmasın. Amma elə bəstəkarlar var ki, bir dənə mahnı yazıblar, olublar popülər və bütün dünyada yəni ki, məşhur olur. Məsələn, Qəmbər Hüseynli də. Məşhur mahnısı. Məşhur mahnısı Cücələrimdən olub. Məsələn, məsələn, Vasif adı Gözəlovu da götürsək, məsələn, çox mahnıları var. Qərənfil romansı, Bakı haqqında mahnı. Amma Vasif adı Gözəlovun, demək olar ki, estetik zirvəsi onun Qərənfilidir. Bəli, demək olar. Amma Qara Qarayevin elə bir xüsusi mahnısı yadda qalın olmayıb. Fikrət Əmirovun olub, amma Qara Qarayevin bir dənə mərdlikdən verir xəbər. Bu marşı məhv yadaşır, eləmə? Marşı. Amma mahnı janrında onun xüsusi bir popülər, yəni Rauf Hacıyev qədər, Tofiq Quliyev qədər demək olmasa, eləmə? Yəni ki, belə müqayisə etmək olmaz, çünki Qarayevin tamamilə başqa fərqli əməyi var. Mən də elə onu nəzərdə tuturam. Əməyi qalır öz yerində. Sadəcə biz mahnılardan danışırıq. Amma ki, mənə elə gəlir ki, onun elə o, yəni ki, neftçilərə həsr olunmuş
Məsələn, mahnısı elə bəstdir ki, biz göstəririk ki, doğrudan da gözəl bir mahnı yazır. Zəfərə xanım, xatırlayıram, Moskvada Estrada Caz Kollecində mən oxuyarkən imtahanların birində Rauf Hacıyevin indi səsləndirəcəyim bir mahnısını ifa etdim. Bu mahnını çox təəccüblə qarşıladılar müəllimlərim. Dedilər kimin mahnısıdır, dedim, bu Azərbaycan bəstəkarı Rauf Hacıyevin. Və bəzən belə alınır ki, yeni nəsil pedaqoqlar da bir qədər məlumatsız ola bilirlər və mən bunu oxudum, həm sözlər, həm melodiya o qədər maraqlı və Rafiq Babayevin caz vals ritmləri üzərində bu mahnıya olan aranjmanı olduqca melodik və maraqlı abuhava yaratdı orada. Mən istərdim bu mahnının orijinal versiyasını təqdim edən dinləyicilərimizə Rəşid Beybudovunu oxuyub Anegin Hacı Qasımovun sözlərinə Mir Bistibə mahnısı çox parlaq mahnılardan biridir, gözəl melodik mahnıdır, dinləyək. Mir Bistibə adlı bu mahnıya qulaq asarkən onun video versiyası da gözümün önündə canlanır. Necə o obrazlı, o kompozisiyanı canlandırır. Belə deyək, o dövrdə təbii ki, klip yox idi, amma belə bir video çəkilmişdi və Rəşid Beybudov simasında gözlərində, əllərindəki jestlərlə bu kompozisiyanı necə artist
cəsinə yarada bilirdi. Yəni artist sözü özündə nəinki müğənniliyi, həm də aktyorluğu ehtiva edir. Bax, onda var idi. Və Rəşid Beybudov bir çox Rauf Hacıyevin mahnılarına müraciət edib. Baxın, indi dinlədiyimiz Mir Bisibə, Bahar Sənsiz mahnısı, Sevgilim mahnısı, çox mahnılar, hətta bir məşhur Əziz Şəhər mahnısı var. Bu mahnı da xüsusi vurğulamaq istərdim. İndi çalışacağam onu da dinləyicilərimiz üçün səsləndirəm. Mənə belə bir sual maraqlıdır, Zemfira xan, bəlkə siz bilərsiniz. Onun bizim verişimiz ərzində adını çəkdiyimiz iki caz musiqiçimiz Vaqif Mustafazadə və Rafiq Babayev ilə münasibətləri necə idi? Yəni yaradıcı münasibətləri və yaxud belə ən az bir əlaqələri var idi mi onların? Və necə idi onların yaradıcılığına olan münasibəti Rauf Hacıyevin? Rauf Hacıyevin? Bəli, Rauf Hacıyevin onlara olan münasibəti. Mən deyə bilərdim ki, Rauf Hacıyev elə bir insan idi ki, o hər bir istedada dəstək verir. Yəni ki, o heç bir zaman istedadı, məsələn, manekliyi törətməzdi. Ya da ki, məsələn, bir sözlə onun alçaltmazdı. Belə bir şey yox idi. Yəni, mən deyirəm və deyəcəm, Rauf Hacıyevin bəstəkarlıq və yaradıcı böyük yüksək keyfiyyətləri ilə bərabər yüksək səviyyədə insanlıq keyfiyyətləri vardı və bu gənclərə dəstək olmaq keyfiyyətləri. Ki qaldı Vaqif Mustafazadə və Rafiq Babayev, bunlar ikisi də bizim böyük bir dəyərlərimizdir, xəzinəmizdir. Hətta mən xoşbaxtlıqdan nəsib olub Vaqif Mustafazadə ilə biz bir dövrdə oxumuşuq Asaf Seynalı məktəbində. Mən nəzəriyyədə oxurdum, o isə fortepianoda. Və baxmayaraq ki, o klassik pianist kimi başlamışdı oxumağa, lakin onun beyni hamısı cazdan idi və həmişə biz eşidirdik, siniflərə girirdi, caz kompozisiyaları çalırdı və biz, yəni ki, böyük maraqla onları dinləyirdik. Hətta mən sizə deyim ki, məsələn, Vaqif Mustafazadə, Rafiq Babayev kimi insanların bizim Azərbaycan musiqisinə gəlməsi bu böyük bir etap idi və böyük bir yenilik idi. Və hətta bizim dövrümüzün adamları, bunlara görə biz cazı sevdik və yəni estrada musiqisinə böyük maraq göstərdik. Nədən? Çünki onlar doğrudan da elə bir səpkidə bunları inkişaf, biz də fərqli musiqiçilərdir. Məsələn, Vaqif də, Rafiq də, Babayev tamamilə fərqli. Və demək olmaz ki, məsələn, Vaqif Mustafazadə ancaq muğamla əlaqədar caz inkişaf etdirirdi. Rafiq Babayevin tamamilə fərqli. Bu yaxında Milli Konservatoriyada onun yaradıcılığına həsr olunmuş konserti olduğum Rafiq Babayevin. Əsasən onun əsərləri ifa olunur. Nə qədər böyük, incə Azərbaycan xalq musiqisinin rüşeymləri onda özünə məxsus şəkildə. Həmin tədbirin aparıcısı idim mən, Zemfira xanım, və demək istəyirəm ki, hər iki caz musiqisini müqayisə edərkən, hər ikisinin də üç musiqi istiqamətini çox gözəl bilməsi məlum olur. Vaqif Mustafazadə də özü etiraf edirdi ki, baxı bilməyən caz musiqisi ola bilməz. Baxı çox gözəl bilirdi, yəni klassik musiqini. Eyni sözə Rafiq Babayevə də aid edə bilərik ki, tutaq ki, o Rahmaniyanovun səhv etmirəmsə əsərini Asaf Zeynalov adına musiqi texnikumunda imtahanda oxuyur. Yərkən orada Bill Evans'ın da əsərini əlavə edir. Yəni, bütün bunlar paralel olub. O ki, qaldı milli musiqiyə Vaqif Mustafazadənin anası Üzeyir bəyin tələbəsi olub. O milli musiqini ondan öyrənib. Rafiq Babayev də elə 2 il, bu faktda da demək lazım, çoxlara bilir. Rafiq Babayev 2 il xalq çalğı alətləri ansamblində çalışıb. Orada rəhbər, yəni bu xalq musiqisinin çox gözəl bilirdi. Və o ki, qaldı Rauf Hacıyev də onların əlaqəsinə. Vaqif Mustafazadə Sevgilim mahnısını demək maraqlı aranjman etmişdi və Sevil qrupu onu oxumuşdu. Bax, bu da Rauf Hacıyevin əsərinə müraciət. Amma Rafiq Babayevin Rauf Hacıyevin əsərlərinə olan müraciəti daha bir qədər genişdir. Bunu mən 1970-ci ildə Melodiya firmasında yazılan Kuba My Love adlı operettadan olan kompozisiyalara caz yanaşması idi. Rafiq Babayev onu elə super caz aranjman edib ki, orada Tofiq Əhmədov, Tofiq Şabanov saksafonda ifa edir və digər bakılı musiqiçilərlə onlar onu yaradıblar. Elə bilirsən ki,
əməlli başlı Amerika ənənəvi cazı gedir. 40-cı, 50-ci illərin, bax, o dərəcədə ənənəvi, tradisional cazı bunlar yaxşı bilirdilər. Və mənə çox maraqlı görürsən, Rauf Hacıyev onlara qulaq asanda nə cür reaksiya göstərirdi? Mən sizə deyim ki, bu, məsələn, Rafiq Babayevla Vagif Mustafazadənin Tofiq Kuliyev yaradıcılığına və Rauf Hacıyev yaradıcılığına marağı bu təbiidir və bu, yəni ki, göstərir ki, onlar etkilənirdilər və böyük səcdə edirdilər. Özlərindən əvvəlki pionerə. Təbii, yəni ki, onlar bunlara əsaslanırdılar və bu kökləri inkişaf elətdirirdilər. Lakin mən bilirəm ki, Tofiq Kuliyev də, çünki Tofiq Kuliyev də, yəni ki, bizim Bəstəkarlar İttifaqının bir müddət sədri olub və o dövrdə Bəstəkarlar İttifaqının ən gözəl dövrlərindən biri idi. Tofiq Kuliyev də Rauf Hacıyev kimi gözəl bir insan, gözəl bəstəkar, yəni ki, olmaqla bərabər gözəl də təşkilatçı idi. Və mənim yadımdadır ki, çox dəstəkləyirdilər bu gözəl bizim cazmen ifaçılarımızı. Və düşünürəm ki, Rauf Hacıyev elə mədəniyyət naziri olanda da, yəni ki, o, məsələ, dəstəkləməsə də qaya kvarteti meydana gəlməz. Gəlməyəcəkdir. Biz söhbətlərimizi mütləq davam etdirəcəyik gələn saat və Kuba Maylovdan da bir kompozisiyanı səsləndirəcəm. Hələlik isə Rauf Hacıyevin bəstəkarı olduğu kinofilmdən gözəl bir melodiya, söhbət Qaraca Qız filmindəki melodiyadan gedir. Gələn saat xəbərlərdən sonra birgəyik.
Hörmətli dinləyicilər, ötən saat mən vurğuladım Rauf Hacıyevin bəstələrindən, kompozisiyalarından ibarət Kuba My Love adlı albomdan Rafiq Babayevin ona olan caz yanaşmasından bir kompozisiyanı indi sizə təqdim etdim. Söhbətlərimiz davam edir. Radio Lizer Caz FM-də studiyada Tofiq Əsənsoydu və mənim qonağım Respublikamızın Əməkdar İncəsənət Xadimi Bakı Musiqi Akademiyasının professoru Bəstəkarlar İttifaqının katibi musiqi şünas Zemfira Qafarovadır və biz onunla Rauf Hacıyev yaradıcılığına nəzər salmaqda davam edirik. Xatirimə gəlir, demək, bir məqam mən indi istərdim onu sizinlə müzakirə edəm, Zemfira xanım. Demək, 1985-ci il daha doğrusu mənim xatirimə gəlir deyəndə ki, mən onda anadan olmamışdım, sadəcə analizlərimə uyğun deyirəm. 1985-ci ildə Üzeyir bəy Hacıbəylinin 100 illiyi qeyd olunur Azərbaycanda və bununla bağlı olaraq Rauf Hacıyev maraqlı bir bir növ onun öhdəsinə düşən missiyanı həyata keçirir. Oradan buradan televiziya tamaşası hazırlanır və onun melodiyasını bəstəkarı məhz Rauf Hacıyev olur. Üzeyir bəyin 100 illiyinə həsr olunan bir kompozisiya. Çox sevirəm onu və mən istərdim ümumilikdə onun televiziya tamaşaları, film yaradıcılığı və bir qədər də bu operetta yaradıcılığı barəsində də siz danışasınız. Doğru. Yəni ki, demək istəyirəm ki, Rauf Hacıyevin yaradıcılığının çox dəyərli hissəsini musiqili komediyalar, operettalar təşkil edir. Hətta mən demək istəyərdim ki, Rauf Hacıyev hələ 18 yaşı vardı. O ilk operettasını yazmışdı Mustafa Mərdanovun librettosu əsasında. Yəni, əfsuslar olsun ki, o librettanın o musiqi partitura qalmayıb, amma ki, məsələn, xatirələrdə yazırlar ki, çox gözəl bir operetta idi və bu operettada o bilirsiniz Üzeyir Hacıbəyəliyə olan böyük məhəbbətini səcdə etməyini göstərdi. Çünki Üzeyir Hacıbəylinin musiqili komediyaları bilirsiniz ki, bütün bizim bəstəkarlar üçün örnək idi və hər kəs öz yaradıcılığında bu ənənələrə davam etmək istəyirdi. Və belə ki, Rauf Hacıyevdə, yəni elə ilk operettasında bu səbkiyə, yəni ki, bu ənənəyə sadiq qalıb. Sonralar Rauf Hacıyevin yaradıcılığının böyük hissəsini musiqili komediya janrı təşkil edir. Bilirsiniz ki, musiqili komediya janrı belə bir janrdır ki, burada məsələn gülüş, ona satira, hardasa belə sadə bir əhvalatlar təşkil edir və bu janrın əsas demək olar ki, janrların musiqili komediyanın əsasını mahnılar təşkil edir. Və Rauf Hacıyev mahnı janrının ən gözəl bilicisi olaraq və gözəl bəstəkarı olaraq bu mahnıvarilik onun operettalarında özünü tam olaraq göstərir. Və burada hətta biz görürük ki, Üzeyir Hacıbəyli ənənələri də var. Xalq musiqisinə əsaslıq, o biri tərəfdən onun estrada musiqisinə olan bağlılığı və o yeni tapıntılar, hansı ki mahnılarında biz görürük, bu tapıntıları öz operettalarında istifadə edir. Və tamamilə doğru deyirsiniz ki, məsələn, o zaman onun ilk operettası ilə Romeo mənim qonşum ən gözəl 60-cı illərdə yazılmışdı, 63-də deyəsən. Və bu operetta çox qısa bir zamanda məşhur oldu. Hətta bu operetta Moskva operetta teatrında tamaşaya qoyulmuşdu və qısa bir zamanda çox göstərildi. Təkcə Moskvada yox, başqa şəhərlərdə. Sonra film də çəkildi onun üzərində. Və bilirsiniz ki, bu filmdə də o özünün belə şah mahnısı olan Sevgilim mahnısından istifadə edib. Hətta bu Sevgilim mahnısı sanki onun yaradıcılığının leitmotividir. Yəni ki, bütün belə yaradıcılığı boyu Sevgilim həm də bu operettada keçir. Bu operettanın uğurundan ruhlanaraq o sonra başqa operettaya, Kuba mənim yəni ki, həyatım, məhəbbətim operettasını yazır. Bu da o zaman Yesman vardı belə bir libretto müəllifi. Onun yəni ki, libretto əsasında burada Moskva operetta teatrının sifarişi ilə təbii, bu yazılmışdı. Təbii, yəni ki, ümumiyyətlə Rauf Hacıyev təkcə Azərbaycanda yox, Moskvada çox sevilən, populyar və demək olar ki, seçilən bəstəkarlardan biri idi və bu operetta janrı onun yaradıcılığının çox belə məşhur, böyük bir
sahəsi olub. Bu sahədə özünü çox gözəl göstərib. Sonra 4-cü fəqərə onun operettası olub. Qafqaz əsiri. Qafqaz əsiri. Təbii, yəni bir Ana mən evlənirəm belə bir Ana, Mama Yejin. Yol ayrıcında belə bir onun operettası da olub. Mən istəyirəm bu biz indi ikisinin xüsusi bu həmişə vurğuluyuruq onun haqqında danışanda Kuba mənim məhəbbətim və demək Romeo mənim qonşumdur, amma bu adını çəkdiyim digər operettalarda da mənə həmişə maraqlıdır. İndi bilmirəm səhnəyə qoyulur ya yox. Bu sonuncu adını çəkdiklərimdən o qədər də bilmirəm. İnformasiya biraz azdır o haqqda. Mənə gəlir orada da yəqin ki, maraqlı mahnılar var. Çox maraqlı mahnılar var. Onu araşdırmaq lazımdır. Bəlkə də onlar arasında yaddan çıxan mahnılar var. Onu yada salmaq olar. Bilirsiniz, Tofiq, Rauf Hacıyevin yaradıcılığı araşdırılıb. Bir kitab da var. Bizim musiqişünas vardı Bakı Musiqi Akademiyasında. Kitab yazıb onun haqqında. Moskvada da çıxıb. Amma məsələ burasında bu tam olaraq bir monografiyadır. İlk monografiyadır ki, Rauf Hacıyevin yaradıcılığı o qədər böyükdür ki, onun, məsələn, mahnı yaradıcılığı xüsusi bir iş ola bilərdi. Və yaxud da ki, operettaları. Sadəcə hər bir operetta haqqında bir kitab yazmaq olar. Məsələn, Robert mənim qonşum. Və yaxud da ki, məsələn, onun instrumental musiqisi. Kino musiqisi. Kino musiqisi, bəli. Onun Əhməd Ardadır, ondan sonra Qaradaşlar. Qaraca qız. Yəni ki, Nizami. Yəni ki, bu hamısı böyük bir sahədir və bir kitabda bunların hamısını təhlil eləmək mümkün deyil. Ona görə düşünürəm ki, Rauf Hacıyevin yaradıcılığı, eləcə də bizim başqa Azərbaycan bəstəkarlarımızın yaradıcılığı hələ də öz təbliğatçılarını və tədqiqatçılarını gözləyir. Mən Rəşid bəy bu da onun adını çəkdim. Onun məşhur mahnılarının ifaçıları Mirzə Babayevin adını çəkmək olar. O da Bahar Sənsizi oxuyub, Sarım Saçlarına Güldüzün mahnısını oxuyub. Bir mahnı da var, bu mahnı yaddan çıxıb. Çiçək kimi gözəl sənsən, baharın ətri gəlir tellərinə. Mirzə Babayev onu oxuyurdu, çox gözəl melodik mahnı. Və yaxud Leyla, o da Əhməd Ardadırdandır. Çox gözəl melodik. Nə qədər melodizm var onun mahnılarında. Bəs Azərbaycan. Azərbaycan, Rauf Hacıyevin məşhur, demək Rəşid Beybudovun oxuduğu Yurdum Yuvan Məskənim Sən Azərbaycan. Yurdum Yuvan Məskənim Sən Azərbaycanım. Anam doğma vətənim Sən Azərbaycanım. Biz yaxşı duet eləyə bilərik Zemfirə xanımla. Zemfirə xanım, maşallah. Ya, mümkün deyil. Siz nə ki, musiqi tədqiqatçısınız, həm də yaxşı oxuyursunuz. Rauf Hacıyev haqqında danışanda mümkün deyil oxumamaq onun mahnılarını. Çünki onlar oxunaqlıqdır və çox gözəldir. Tamam, elə doğrudur. Və indi istərdim verilişimizin gedişatında elə həmin mahnılardan birini, mən məsələn elə adını çəkdiyim Əhməd Haradadır kino filmindən olan məşhur o Üzüm mahnısını sizə təqdim edəm. Sen bilim ben dizim.
Çox gözəl. Bu gündə demək olar ki, Azərbaycanın xeyir məclislərində, toylarda bu mahnı xalqın ruhuna o qədər yaxın olduğu üçün tez-tez səslənməkdədir. Görün, nə qədər çox şaxəlidir. Bu insan həm estrada caz fəaliyyəti və kolorit də necə dərindən duyub hiss edir. O xalqın ruhuna oxşamağa meyllidir. Rauf Hacıyevin əsərlərində, mahnılarında bu hiss olunur. Bu Əhməd Aradadır kino filmindən olan bu kompozisiya Leyla da elə həmin filmdəndir. İndi istərdim Zemfira xanım sizinlə digər bir onun vacib demək fəaliyyəti haqqında danışaq. Düz 8 il 1971-ci ildə o Əlcəzairdə xidmət göstərməyə gedir. 8 il orada çalışır və Əlcəzair xalqının çox belə deyə o mədəniyyət və musiqi tarixinə düşən bir fiqur kimi yadda qalır. Məsələn, ondadır ki, onların o musiqi akademiyasının, konservatoriyasının, milli demək rəqs məktəbinin, musiqi məktəbinin yaranmasında onun və digər həmkarlarının böyük rolu olur. Bu fəaliyyət haqqında müəyyən informasiyanız varsa bizə bildirərdiniz. Təbii, bu da o zaman məsələn bizdə o qədər hələ belə xaricə gedən, işləyən bizim mütəxəssislərimiz yox idi, amma ki başlanğıc idi. Və Rauf Hacıyevi göndərmişdilər mədəniyyət SSR Mədəniyyət Nazirliyindən Alcıra. Mən deyə bilərdim ki necə dahi bəstəkarım Süzey Rəcibəyev biz burada Azərbaycan profesional musiqimizin banisi hesab edirik. O cürünə də Rauf Hacıyevin xidməti ondadır ki, o Alcırda demək olar ki, Alcır profesional musiqisinin banisi kimi orada özünə böyük şöhrət qazanmışdır. Və təbii ki, bura gələndə o mütləqə o oranın abu havasını, mədəniyyəti ilə tanış olur, ondan sonra ədəbiyyatı ilə, folkloru ilə və burada Alcır musiqisinə böyük maraq göstərərək bu Alcır nəğmələrini öyrənir, yazır və onların əsasında o, yəni ki, əsərlər yazır. Belə ki, bu demək olar ki, balet, 3 dənə balet yazıb və bu baletlər həmin bu dövrdə bu xalqın çox önəmli əsərləridir və bu əsərlər Alcırın bir çox şəhərlərində də bir çox yerlərdə səslənir və bəstəkərə böyük şöhrət gətirmişdir. Maraqlı da görəsən, Rauf Hacıyevin ailəsindən bugün onun sənətini davam etdirən varmı? Yəni, musiqilə yoxsa onunla bitib? O, bilmirsiniz bu haqda? Bilirsiniz, onun qızı və oğlu var. Onlar ümumiyyətlə rejissordular. Məncə indiyə qədər də Türkiyədə çalışırlar. Bir qızı isə bizim konservatoriyamızı, indiki Bakı Musiki Akademiyasını qutarıb. Qızı var, Nana adında, nənəsinin adını daşıyır. Yəni ki, yəni davamçılar budur. Yəni musiqi sahəsində olmasa da, cəsənətin digər sahəsində davam edir. Yəni musiqi sahəsində qızı var, yəni ki, Nana. Sırf qızı davam edir. Hansı aləti ifaçısı, nə ilə məşğuldur? Piyanoçu idi, qəlibə. Məncə, ya nəzəriçi, ya piyanoçu. İndi bilmirəm, çalışır ya yox. Amma qızı bilirəm ki, Bülbül adına məktəbi qutarıb. İndi də bizim konservatoriyada da oxuyur. Davamçılar var. Davamçılar var. Bu çox sevindirici aldı. Çünki həmişə belə istedadlı şəxslərin istəyirsən ki, davamçıları da olsun. Bu da normal yanaşmadır. Mən az əvvəl 1985-ci ildə onun oradan-buradan televiziya tamaşası üçün bəstələdiyi kompozisiya haqqında danışdım. Bax, bizim bu sizinlə söhbətimiz zamanı Rauf Hacıyevin yaradıcılığında olan o həm klassik musiqi, həm kolorit, həm müəyyən caz frazaları. Hər birisi, bax, bu kompozisiyada, 5 dəqiqəlik kompozisiyada öz əksini tapıb. Mən istərdim hal-hazırda dinləyicilərimizə və tamaşaçılarımıza həmin kompozisiyanı təqdim edəm.
fikir verin orkestrin ifasına. Onlar necə təbiiliklə hiss edirlər bu kompozisiyanı. Rafa Şevin oradan buradan televiziya tamaşaçısı üçün bəstələdiyi bir instrumental kompozisiyaya qulaq asdıq. Hörmətli dinləyicilər, Rauf Hacıyevlə uzun müddət çalışmış, Qaya qrupunun tərkibində onunla ünsiyyətli olmuş, onunla yaradıcılıq münasibətində bulunmuş bir şəxs hal-hazırda telefon xəttindədir. Qaya qrupunun əfsanəvi Qaya qrupunun üzvlərindən biri Rauf Babayevlə Rauf Hacıyevi indi anacıyıq. Rauf müəllim, salam əleyküm. Salam əleyküm. Rauf müəllim, bizə çox maraqlı doğrudan da Rauf Hacıyev haqqında biz indi Zemfira xanım Qafarova ilə bolluca danışmışıq. Mənim çox-çox salam deyin. Laf yaxşı, o da sizə öz salamlarını çatdırır. İndi isə mənə sırf maraqlıdır, təbii ki, musiqiçi kimi və insani keyfiyyətləri onun. Nə deyə bilərsiniz Rauf Hacıyev haqqında? Elə siz düz dediniz ki, biz Rauf Hacıyevi bilirik bir gözəl bəstəkar kimi. Onun gözəl mahnıları, onun gözəl musiqisi operettir üçün, kino üçün. Amma mən onun insanlığını demək istəyirdim. Nəyə görə? Çünki elə fikirləşirəm ki, Rauf Hacıyev bizim haç atamızdır. Krestnyi otec. Çünki biz professional səhnəyə 61-ci ildə elə Rauf Hacıyevin o gözəl estrada orkestrinə dəvət olunmuşduq. Bizi ora çağırmışdı. Rauf Hacıyev o bəstəkardan idi. Hası ki, eləcə mahnı vermirdi. Dedi ki, bab, bu mahnı sizdə çox gözəl alınar. Bakı haqqında mahnı. İndiyənə kimi də bu mahnı mənim ən sevdiyim bir mahnıdır. Vurğun Usan gözəl Bakımızın mahnısı. Hı-hı. Bundan savayı Rauf Hacıyev ondan başqa... İdiot Visna Papşeronu sizin repertuarınızda olan. İdiot Visna Papşeronu bu mahnı da sizin repertuarınızda səhv etmirsə, o da Rauf Hacıyevin, deyil mi? O mahnı mən indi təəccüblənirəm ki, indiyənə kimi Azərbaycan dilinə tərcümə olunmur. Çünki bu çox gözəl mahnıdır. Aha. Azərbaycan dilində olan versiyası yoxdur hələ də onun. Mən eşitməmişim. Aha. Demək istəyirəm ki, Rauf Hacıyev ondan savayı həməşə soruşurdu. Vəziyyət necədir, evdə, nə? İndiyənə kimi sizə deyim ki, bizim ev məsələmizi də biz özümüz ona müraciət eləmirdik. O soruşdu, bildi ki, vəziyyətimiz pisdir. Mən indiyənə kimi o evdə yaşayıram, haqqını ki, Rauf Hacıyev bizə kömək elədi. Nazir olan vaxtları idi, o... nazir olan vaxtı idi, eləmi? Yoxsa... Bəli, nazir olan vaxtı. Lev Yelisavetski, Arif Hacıyev onda... rəhmətli kooperativ tikmişdi. Bizim ev məsələmiz biraz yaxşı döyürdü. Bu elə insanıydı. Mənə elə gəlir ki, kim ki münasibəti olub Rauf Hacıyevlə, hamı ondan köməklik görüblər. Ona görə o doğrudan da ata kimi idi bizim üçün. Çox gözəl insan. Nə qədər Rauf Hacıyevin mahnılarını biz oxuyduq. O, Ceyran mahnısını o yazmışdı, elə mi? Ceyran, dara, dara, Ceyran mahnısı. Əlbəttə, sonra bu mahnını Rauf Hacıyev operettada ayrı sözlə operettasına. Yeri gəlmişkən, onun Azərbaycan dilində olan versiyası var artıq. O, indiki onu, bəli, biz onu elədi. İsmail Dadaşov Azərbaycan tekstini yazdı, amma birinci teksti Anegin Qacı Kasimovu yazmışdı. Rus dilində. Aha, sonra bir dənə mahnı var. Bunu deyirəm də Bakı haqqında mahnı. Bəli, bu Bakı mahnı haqqında. Vurğunusan günəş gözlü səhərin, baxdın gülür aynasında Xəzərin. Çox gözəl mahnılardır. Bunu da Azərbaycan dilində çox gözəl mən eşitmişəm versiyada. Sizin indiki rəhbəriyyətiniz qaya oxuyur. Sevgilim o şedevr. Bu haqda biz Zemfira xanımla bayaqdan çox danışmışıq və bilirəm ki, sevgilim o xüsusi sevdiyi bir xanıma da həsr eləyib. Bunu mənə bir dəfə